Deməli biz bugünlerde daha bir boksçumuzun koronavirustan dünyasının değiştiğini oxuduq Qafqaz Info'da. Mən indi bir neçə gündür ki bunlar paylaşılır. Azərbaycanda 37 yaşlı boksçu ad günündə koronavirustan vəfat edib. Doğulduğu gündə dünyasını değişib. Qafqaz Info'nun verdiği xəbərə görə 83-cü il təvəllüdlü Ramin Qurbanov 10 gün öncə koronavirusa yoluxduğu aşkarlandığı üçün xəstəxanaya yerləşdirilib. İyulun 22-sində doğum günü olub, dostları ona təbriklər yazıb, o da təbriklərlə bağlı paylaşım edib. Həmin gün axşam saatlarında koronavirustan vəfat edib və Ramin Qurbanov satış sahəsində fəaliyyət göstərsə də peşəkar boksla məşğul olub. Daim sağlam həyat tərzi keçirib, onun vəfatından bir gün sonra iyunun 23-də isə anası Nazilə Qurbanova oğlunun ölümündən dözməyərək ürək tutmasından vəfat edibdi. Allah rəhmət eləsin. Həqiqətən də biraz yaşlı qızı var. Qızı isə talisimiya xəstəsi olduğu bildirilir. Allah kömək olsun və belə bir mesaj yazıb. Yoldaşlar, bilirsiniz ki, heç gözləmədiyim sıxıntılı, yorucu bir prosesdən keçirəm. Hər birinizə ayrı-ayrılıqda minnətdarlığımı bildirirəm. Yazaraq və ya yormamaq üçün yazmayaraq diqqətdə saxlayan hər kəsin önündə diz çökürəm. Sizinlə fəxr edirəm. Sonuncu paylaşımı da bu olub. Allah rəhmət eləsin və həqiqətən də çox bir həkimimizin də hətta angioloji mərkəzinin damar cərrahı koronavirustan vəfat etdi deyə belə bir yazı da biz hal-hazırda indi görürük. Mütləq, mütləq. Bunu ağza taxmaqla, yaxın durmamaqla, biraz qonaqlıqlara getməməklə qorunmaq lazım. Toplumda iştirak etməyək, kütləvi yerlərə getməyək, qorunaq. Allah qorusun hamımızı, özünü qoruyanı Allah da qoruyur.